Ayhan Hut, Sandır Zerger ve Gelinizli topu kabul edir. Kerime meydançasında yıkılır. Evet. 11 metrelik evet. Kerime zərbəsi təyin olunur. Xeyr, deyə bilərik ki, birinci hissədə Vurula bilər. Rahil Məlikov sarı vərəqə cəzalandırıldı. Azanlı futbolçularına etirazı var. Farizov bildirdi ki, itələmisən rəqibini. Rahil bildirdi. Rahil Məlikovun sarı vərəqəsi ekranlarınıza gəldi. Təşəkkürlə baxaq epizodda. İtələmə. Göz önündəydi ama burada məqamından ibarət ki, qayda pozuntusu Cəmiyyət Əsasından kənardaydı, yoxsa içərdəydi. Samir Zərgərov Cəmiyyət Əsasının daxilində yerə düşdü. Zənci ağıma topu qəbul edərkən Qəbələ futbolçusu Zamir Zərgərov daxilində idi. Bu isə 11 metr. Ümid edək ki, ona hər iki komandanın üzvlərindən bu epizodla bağlı fikirlərini öyrənə bilərik. Aleksey Qayadır. Aleksey Qay topu qoydu 11 metrli nöqtəyə. Bir neçə addıma geriyə atdınız. Fit gəldi. Qay fikirləşir. Qapıda Namaşko. Qay Namaşko qarşı Qay yaxınlaşır. Zərbə indirir və götürülməz zərbə ilə. Hesab açır, oyunun 45-ci dəqiqəsində, birinci sıra alınmış dəqiqədə Aleksey Qay Azal qarşısında Qəbələ hesablara keçirir. 0-1, qonaqlar öndədir. Elə bir zərbə indirdi ki, çox soyuqqanlı bir şəkildə bunu etdi ki, qapçı mən elə düşünürəm ki, topun hansı küncə getdiyini bilsəydi belə bu topu qaytarmaq çox çətin olacaq. Əslində elə küncü də düz tapmışdı, bəli. Belə zərbələrin qarşısını almaq olduqca çətin olur. Şəhbolcular hal-hazırda Cavid Hüseynovun formasını nümayiş etdirdilər azarkeşlərə. Kariyerasında mən hətta deyərdim ki, həyatında çox çətin anlar yaşayır Cavid Hüseynov və təbii ki, komanda yoldaşları bunu çox gözəl anlayırlar və bu cür şəkildə ona dəstək olmağa çalışırlar. Qayın qolunun təkrarını gördü, bu da həmin an. Qəbələrin azarkeşlər də